Sabirabadda 2 mikroavtobus toqquşub. Hadisə rayonun Zavqaraqaç kəndində qeydə alınıb. Pambıqçıvarı daşıyan 2 mikroavtobusun toqquşması nəticəsində 4 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Şirvan şəhər mərkəzi xəstəxanasına çatdırılıb. İlkin ehtimala görə qəzanın baş verməsinin səbəb dumanlı hava şəraiti olub. Faktla bağlı araşdırma davam etdirilir. Aydın Yavərzadə, İlgiz Abdurrahmanlı, Tunus TV.